Salamlaşma, salamlaşma. Kapatlar. Kadar bu oyundan gözüm su içti. Hazır. Hazırsınız. Ben geçtim. 2-0, 3-0 kaldı. 1-0 idi. Ali Mahmut. Görüşürüz. Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri, bugün U12 liqasında Zəngəzur Neftçik görüşünü sizlərə təqdim edirik. Qarşılaşmanı Tural Bayramov idarə edir və Zəngəzur mərkəzdən topu oyuna daxil edir. Gəlin komandaların start heyəti də tanış olaq. Əvvəlcə həmişə olduğu kimi meydançaya qonaq qismində çıxan Neftçi 2 heyəti. Qapıda 16 Hüseyin Hüseyinli, 2 Arif Qədirli komandanın kapitanı, 3 Cəmil İbadov, 5 Abdullah Nuruzadə, 6 Ceyhun Camallı, 10 Raul Əskərov, 19 Osman Yusublu, 17 Vaqif Ağamuradlı, 8 Mir Hüseyin Eyvazlı, baş məşqçi Araz Əliyev. Zəngəzurun heyətini sizlərə təqdim edim. Qapıda 1 Fərid Fərhadlı, 5 Natiq Allahverdiyev, 12 Ayxan Məhərrəmli, 14 İsmail Xudaverdiyev, 7 Kənan Həsənli, 23 Ömər Fərəczadə, 13 Fərhan Əskərli, 10 Şahin Məmmədli, 17 komandanın kapitanı İslam Neftiyev, baş məşqçi Azər Cabbarov. Ehtiyat oyuncular skamyasını sizə təqdim edin. Birinci Zəngəzurdan başlayırıq. Muhammed İsmailzadə, Məsud Poladov, Murad Ahmedov, Məhəmməd Rəhimli, Cavid Allahverdi, Adil Məhərrəmli və qapçı Fuad Cəfərzadə. Zəngəzur hücumda Şahin ötürmə, yox hərəkət, top Şahindədir, yerdə qaldı. Hakim davam edir. Kənanın zərbəsi, qapçı Hüseyin Hakim üçüncüdən zərbə təyin edir. Hüseyin Hüseyinli topu meydanda saxlaya bilmir. 13 nömrəli oyunçu Fərhan Əskərli künc zərbəsi ilə topu oyuna daxil etdi. Ev tapşırığı izlədik. Neftçi ilk əks zoom qurmaq üçün əla bir şans qazanmışdı, amma top Fərid Fərhadliyə qədər gəlib çatdı. Ötürmə Neftçi 2-nin istədiyi kimi alınmadı. Zəngəzur mərkəzdən Ömər yaxşı ötürmüşdü. Fərhan istiqamətə, Fərhan topu meydanda saxladı. Hələ ki top Fərhanlı geriyə İsmailin oynadı. İsmail bəli topu itirdi. Neftçi ilk sürətli əks zoom qurmaq üçün şans qazanmışdı, amma Kənan topu ondan aldı. Natiq topu itirir. Osman mərkəzdən oynayır. 6 nömrəli oyunçu Ceyhun hücumun və hakim görüşü dayandırır və cərmə zərbəsi təyin edir. Neftçi ilk təhlükəli yerdən cərmə zərbəsi yerinə yetirəcək. Hesabı açmaq olar. Hakim işarəsini verdi qapıya. Zərbə indirir qapçı Fərid. Neftçi ilk növbət dəfə təhlükəli nöqtədən cərmə zərbəsi yerinə yetirir. Bu dəfə qapçı Fərid topunun qarşısını kəsir. Təhlükəli zərbə idi. 8 nömrəli oyunçu Min Hüseyin Eyvazlı qapıya zərbə indirmişdi. Neftçi ilk üçüncüdən top oyuna daxil edəcək. Qonaq komanda hücumlarının kəsərini bir qədər artırıb hesab açmaq olar bu episodda içəriyə doğru ötürmə. Şahin topu uzaqlaşdır. Buna baxmayaraq top Neftçi ilkdə qalmışdı. İtirildi top. Bu dəqiqələrdə hər iki komanda tez-tez top itkilərinə yol verdi və indi Zəngəzur
Onların da hücuma çıxma cəhdi hələ ki baş tutmadı. Şahin Hüseyin mübarizəsini izləyirik. Zəngəzur müdafiədən çıxmağa çalışırdı, amma bu istəklərinə nail ola bilmədi. FCX sürətli hücum qurmaq yox, hakim. Zəngəzur hərəkət xəttini keçir, Natiq. İki oyunçu ona qarşı mübarizə apardı. Fərhan istiqamətində. Fərhan içəriyə baxdı. Ömər topu saxladı. Yox. Akrobatik zərbə indirməyə çalışdı. Müdafiəçilər ona mane oldular. Kənan çəkdi sağa, amma Neftçi ilk oyunçuları topu ələ keçirdi. Amma yenidən Zəngəzur uzaq mətafın qapıya zərbə. Qeyd edim ki, qarşılaşmada hələ ki hesab açılmayıb, qolsuz bərabərlik davam edir. Bugün U12 liqasında artıq baş tutan və baş tutacaq oyunlar var, amma indi ilk oyunçuları topu aldı. Qapıya Osmanın zərbəsi, təhlükəli zərbə idi. Top qapının yanından keçir. Hesabı açmaq olardı bu episodda, amma hörmətli futbol azarkeşləri, qeyd edim ki, Qol TV-nin əsas məqsədi uşaq futbolunu diqqətdə saxlamaqdır, uşaq futbolunun dəstək olmaqdır. Əgər siz də Qol TV-yə dəstək olmaq istəyirsinizsə, bunun üçün kanala abunə olaraq indi Zəngəzur oyunçuları hücuma çıxmağa çalışırdılar və beləliklə Tural Bayramov ilk hissənin başa çatdığı fiti səslənir. Təxminən 4-5 dəqiqəlik fasiləyə ayrılırıq. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşlər. U12 liqasında Zəngəzur Neftçi İdman Klubunun görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. İlk hissədə qarşılıqlı hücumlar oldu, amma hələ istədiyimiz qolu tapa bilmədik. Ümid edək ki, çatışmayan qol İkinci hissədə gələr, özünü çox gözlətməz. Top indi bəri meydana. Zəngəzur indi növbəti hücum cəhddə yarım sıxalı. İki oyuncuları topu ələ keçirirlər. Yenidən Zəngəzur topu qazandı. Mir Hüseyin İslamın önünə düşdü. İslam qapıya zərbə indirdi və ayağı sürüşdü. İstədiyi zərbəni həyata keçirə. Fuad Cəfərzadə qapıdan zərbə ilə topu oyuna daxil edir. Muhammed İslamdan gözəl hərəkətdə biz Cristiano Ronaldo'nu ürgəşmişik. Bu cür dabanla rəqiblərini keçmək, bu dəfə komandanın kapitanı İslam Yevtiyev gözəl hərəkətlə iki rəqibini məharətlə aldatdı. Neftçi ilk outdan topu oyuna daxil etməlidir. Bugün U12 liqasında artıq başa çatmış oyunlar var. Sizləri nəticələrlə tanış edin. Modern Mübariz 5-1 hesabı ilə Modelin qələbə qazandı. Vətən zirə görüşündə qapılara 6 qol vuruldu. Həmin oyun da sizə Qol TV-də təqdim olundu. Vətən 2-0 hesabı ilə öndə idi, amma sonradan zirələr 4 qol vuraraq indi Osman sol cinahdan yaxşı sürət yığdı. Osman yaxşı ara ötürməsi, amma Ömər topu komandası üçün qazandırır və az öncə söhbətim yarımçıq qaldı. Başa çatmış oyunları sizin diqqətinizə çatdırdım. Zirə vətəni 4-2 hesab ilə məğlubiyyətə uğratdı. Qarabağ 4-0 hesab ilə Rofumu məğlubiyyətə uğratmağı bacardı. Bu görüşdən sonra indi ilk oyuncuları, amma Fuad irəli çıxaraq təhlükənin qarşısına kəsir. Deyəsən, bu episodda zədəd alır. Ömər Fərəcizadə komandanın 23 nömrəli oyuncusu oyuna daxil etmişdi. İlk oyuncuları indi hesabı açmaq olar, yox alınmadı. Mir Hüseyin Eyvazlı yaxşı sürət yığmışdı. Outdan Neftçi ilk oyuncuları topu oyuna daxil edəcək. Amasya Sumqayıt görüşü, Xocalı Neftçi və Baku Sporting Səbail bu oyunla da qış fasiləsi başlayacaq. İndi içəriyə ötürmə və hesab açılır. 8 nömrəli oyunçu Mir Hüseyin Eyvazlı hesabı açır. 1-0 qonaqlar hesabda önə keçir. Mir Cəfər Qasımlı məsullar
ötürməni etmişdi qolun. Təkrarını izləyəcək altdan. Neftçi İdman Klubu topu oyuna daxil edir. Komandan 15 nömrəli oyuncusu Mircəfər Qasımlı içəriyə doğru ötürmüşdü. 8 nömrə Mir Hüseyin Eyvazlı topu qapıdan keçirir. Zəngəzur mərkəzdən başladı. Onlar indi yerə atılacaqlar. Bərabərlik qolunu vurmağa çalışır. Araz Əliyev kənardan öz yetirmələrinə tapşırıqlarını verir. İsmailzadə rəqiblərini alışmağa çalışırdı. Yerdə qalır amma hakim davam edir. Qaydanın indi gözəl ötürmə. Yox, hakim bu episodda oyundan kənar vəziyyət qeyd aldı. Qolun müəllifi baxırıq. Təkrara baxırıq. Burada var idi mi? Hər halda hakim episoda daha yaxın idi. Düşünürəm ki, doğru qərar vermişdi. Həftə sonu Gol TV sizə 5 oyun təqdim etmişdi. İndi gəlin Puzuma baxaq. Mir Hüseyin Eyvazlı qapçı da özbözü. Fuad da girdə. Yox. Bir yerə ləngidə ötürmə qapıya zərbə. Amma qapçı Fuad topu düz qapı xəttinin üstündən çıxarır. Neftçi İdman Klubu ikinci topu qapıdan keçirə bilər. Təhlükəli zərbədir. Arif qədirli zərbəni indirəcək. Qapıya zərbə. Fuad topu uzaqlaşdırdı və ikinci rəhdə topu ələ keçirir və ötürməklə hücum qurmağa çalışacaqlar. İsmailzadə top meydanı tərk edir. Zəngəzur oyuncuları altdan topu oyuna daxil edəcək. Muhammed İsmailzadə yox, komanda yoldaşı üçün topu bıraxdı. Araz Əliyev saatına baxır. Düşünürəm ki, o da artıq qarşılaşmanın başa çatmasını gözləyir. Top növbət dəfə meydana tərk edir. Hürmətli futbol azarkeşləri, qarşılaşmada elə ki, Neftçi İdman Klubunun 1-0 üstünlüyü davam edir. Tədricən görüşün sonlarına yaxınlaşırıq. Oyun nə ilə yadda qaldı? İlk hissədə qarışıqlı hücumlar quruldu, amma hesab açılmadı. İkinci hissədə nəhayət axtardığımız qol vuruldu. Neftçi İdman 8 nömrəli oyuncusu Mir Hüseyin Eyvazlı Mircəfər Qasımlının ötürməsini dəqiq kanalı indi Zəngəzur hesabı bərabərləşdirmək üçün yox, bir qədər hücumu qurmağa gecikdilər. Qapçı Hüseyin Hüseyinli topu ələ keçirir. Qüvvətli zərbə ilə irəli göndərdi və beləliklə Tural Bayramov final fikri səsləndirir. Neftçi İdman Klubu Zəngəzur üzərində 1-0 hesablı qələbə qazanır. Hürmətli futbol azarkeşləri, bizə ayrılan vaxt burada başa çatdı. Qış fasiləsindən sonra görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Salam, necəsiniz? Çox sağ olun.